Siz de yəqin ki, razılaşarsınız ki, əvvəlki dövrdə daha çox biz deyirdik, biz dəyişdirdik. Sanki biz özümüz özümüzə nəyisə sübut etməyə çalışırdıq. Bu vacib idi. Vacib idi. Məsələni gündəlikdə saxlamaq üçün, gənc nəsli vətənpərvəri ruhunda tərbiyə etmək üçün və Şuşanı və bütün digər azad edilmiş, o vaxt işğal altında olan torpaqları azad edən məhz o oğullar idi ki, onların mütləq əksəriyyəti heç vaxt nə Şuşanı, nə Ağdamı, nə başqa işğal altında olan torpağı görməyiblər. Yəni evdəki, evlərdəki tərbiyə, məktəblərdəki tərbiyə və media tərəfindən bu məsələnin daim gündəlikdə saxlanması bax, daxili birliyi böyük dərəcədə möhkəmləndirdi. Təbii ki, dövlət siyasəti başda olmaq şərti idi.